Başka bir ekspert. Ekspertin idarəsində olan ekspert. Yox, bu Təxminən qarda... öz bacısının əri çox üzüldü. Öz bacısının əri qəzada ölür Bəli. bacısının oğlu ilə. Dəhşətli budur. Rəy verirlər. Ondan sonra yuxarıdan tapşırıq gəlir ki, qəzanı törədən şəxs vəsaili şəxsin övladıdır. İşi bağlan. Öz bacısının ərinə götürür saxta rəy verir ki, bəli, günah mənim bacımın ərində olur. Özü ekspertin, baş ekspertin idarəsində adam ekspertdir. Bu Azərbaycan budur. Əslində baxsan, bu cür ekspertlər də var. Bunların namusu ömürlüyə getməlidir bunlar.